Məhkəmələr usubu qalır, hökumətlər dağılır. Haqlıların haqqı qalır, ölüm günüdür ağılın. Gedib amınız dağılın, günahkarı fağırın. Başqa çarə qalmayanda gedib Allahı çağırın. Cinayəti gizlətməyin cəzası var bilirik. Təki qatil azad olsun, bəs hardadır kişilik? 13 yaşda ana olanda qeyrətin hakimləri, narkomana ön verən ölkənin sakinləri. Təki vergimiz çox olsun, nə satırlar satsınlar. Yaşadığımıza utananandı qoy ölüb batsınlar. Halalı harama qatsınlar, tək əli höküm alsınlar. Sonra quru üzür istəyib gedib ölkəni atsınlar. Yaddaşımın zəif vaxtı qurulub önümə ölüm taxtı. O gözlərinin içinə baxdım, yaman parıldayırdı. Gəl deyirdi mənimsən, heç kimə vermərəm səni. Amma bunu da bilməlisən, bizim aciz bəndəniz. Elə bilirsən hamıda eyni sual, hamıda eyni vaxtı, hamının fərqli qisməti var. Amma hamının yeri məzardı, uşaqlıqdan beynimizdə pis olan o şey qumardı. Ancaq düşünə bilmədik ki həyat özdə bir qumardı. Yazmağa çoxdur hekayə, yazaq da kimdən məsələn. Ömrümüzdə xoş günü ya pis günü gördüyü görəsən. Birisi əlinə alıb körpə həyatda övlad qasanır. Birisi böyüdüb körpəni bayrağa salayıb məzara aparır. Düşün ki uşaqlıqda əlində bir gül aparır. Verdiyin o qız sonunda səndən ayrı birinə qalır. Və sonunda uşağın alın oldu, sonra düşünsəydə qisməti buymuş deyərək bu kitaba son nöqtə yazır. Zamanə ali irqi savad və görkəm də deyil. Həyatın qorxulu pis qərarı ilə beləcə ölümə gedir. Övladına quzaq verərkən hiss etdiyi saf ətir, ananın gözlərində narkotiklə onun sonuna gedir. And will end, it was like that və sonda hər şey belədir. Bir anda oldu hər şey, bu sadə bir qəzadır. Haqqın yox yaşatmağa heç kimə bu əzabı. Lilithdən Adəmə qalan xəyanətin təzadı. Günahı deyil Həvvanın, ayrılığın təzadı. Bəs niyə bu yaşanır, elədə xəstəlik mi bəlamı? Xəstəliklə qurulan ailə tapacaqsən bəlanı. Pozğuna tutan əmələ gələn qeyrətsiz bir oğuldu. Pozğun olan ana olsa millət ölümə doğuldu. Amma bir də belə olmur, səhvdən düz yaranır. Ləkə ilə yuyulan səslər təmizliklə qaranır. Qan qoxusu tutub buranı, bağlayın bu yaranı. Bu günah cəhənnəmində yandırın bəs aranı. İndi sənin gözünə baxır ayəş dediyin aşıqləri. Parti yandı, güllələnir ağ qırmızı yerlərdə də söndürüldü bu lampalar. Bu kin neçə illərin, qələm tutmaq olmaz indi dövlət qatillərin.